Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Televiziya və kino aktyoru Aleksandr Orlovski 61 yaşında vəfat edib. Bu barədə Bazar Ertəsi iyulun 17-də Kino Teatr bu saytında məlumat verilib. Aktyorun tək yaşadığı mənzildə cəsədi tapılıb. Rusiya mətbuatı yazır ki, Orlovskinin qohumları və dostları bir həftə onunla əlaqə saxlamağa çalışsalar da nəticə olmayıb. Bundan sonra onlar aktyorun mənzilinə xilas ediciləri çağırıblar. Orlovskinin mənzilinin qapısının kilidi açılıb və onun meyiti içəridə tapılıb. Aktyorun ölüm səbəbi və nə vaxt dəfn olunacağı hələlik məlum deyil. Onun ölümünün dəqiq səbəbini müəyyən etmək üçün tibbi ekspertiza təyin edilib.